Salam Tin TV kanalının izləyiciləri. Bu gün biz sizə 17 yaşında ailə qurduğu deyilən qızın ATV kanalında verilişə zəng edərək verdiyi açıqlamaları təqdim edirik. Mənim birincisəm 17 yaşım yox. Sizə mən sizə də deyirəm və orada xəbər yayan kanallara da bildirirəm ki, təbii xəbər, xəbər yaymaq istəyirlərsə xahiş edirəm düzgün məlumat alsınlar. Aha, neçə yaşın var sənin? Birincisi. Xeyr, mənim 18 yaşım var. 17 yaşım yoxdur. İkincisi İkincisim, mən ah. evlənməmişəm, nişanlanmışam öz fikrimdə. Mənim haqqım yoxdur nişanlanmağa? Var, yəni, var haqqım var, elə. haqqım var. Hə, yaşda belə olmağınızı verirsinizsə, bəli, mənim nişanımın 50 yaşı var. Öz seçimimdə. Siz orada mənim valideynimi təhqir etməklə, qarşımaqla, birincisi mənim öz ailə qurmağıma, mənim ailə həyatıma mənim valideynim qarışa bilməz. Mənim vadinin bəli qarşısında boynum qıldan incədir. Məni böyüdür, dünyaya gətir, vəziyyətimi çəkib, mən də onun Maşallah. borcu olaraq, mən hmm. də onu borcu olaraq rəhmətəmin. Bax bütün bu deyilənlərə şeydir. nə söyləmək istəyirdin, qızım? Bax sənə, bir əvvəl mənə qulağaş bir saniyə. Sənə söylədilər, sosial mediada yayıldı ki, sənin hələ 17 yaşın tamam olmayıbdı. O yalan xəbərdir. Aydındır. Bax buna aydınlıq gətirək. Doğrudurmu, doğru deyilmi? Xeyr, o yalan xəbərdir. İkincisim mənim 17 yaşım yoxdur. Mən 18 yaşım tamam olmağına 4 ay, 4-5 ay qalıb. Ya 4 ay yarım, 5 ay qalıb. Hə, yəni yani 18 tamam olmur. <coughs> tamam olub. İkincisində Mənim nişanım, bəli, məndən yaşca böyükdü, amma mənim öz seçimimdi. Mən ona fəxr eləyirəm. Aydın Biz de. onları xəbərləyəyəm atanasız. Və mən onu sosial media hesabımda yaymışdım. Yəni mən onu nişab, özün yaymışdım, nə da, bu, videonu? bu videonu? Bu videonu sən özün yaymışdın da öz hesabında. Xeyr, özüm yaymamışdım. Biz qohumlarımız tərəfindən normal, yəni e, təbrik mənasında qoymuşdu. Bəzi özünü bilməz insanlar da onaldı, artıq rəislik yazaraq qoydular. Bir ikincisində Qanunu elə yaxşı biləndilərsə ora xəbərlər qoyanlar bəs bilmirlərmi 17 yaş 17 yaş yazdılar. Bəs bilmirlərmi 17 yaşında qızın icazəsi olmadan onun üzünü sansürsiz bir vəziyyətdə elə ora çıxartmağın özü, cəmiyyət üçün də şərəf və ləyaqətini alçatmağın özü böyük bir cinayət daşıyır Zarbək. Aydın da qızım bax belə bir informasiya var ki, e, guya o adamın bir neçə övladı var, ailəsi şey, var. Seyid Sarbəy, o çox yalançıdır. Azöncə dediyim kimi, xahiş edirəm, xəbər yayılarcaza düzgün məlumat yayınlar. Çünki burda bir insanın yox, bir çox insanın həyatı var. Aydın, buyur, buyur. Xahiş edirəm, mənim nişanlımın bir çox yoldaşı yox. Bir dənə yoldaşı olur, onunla da 10 il bundan əvvəl ayrılıbdılar yoldaşının bəzi sağlamlıq problemlərinə görə. Sadəcə 3 dənə də uşağı var. Onunla da bir yerdə, yəni yoldaşımla da mən də hal-hazırda danışıram. Xarici ölkədə yaşayır, müalicə alır hələ də. Aha. Yəni o Əksinə bir şey də soruşum səndən, xahiş edirəm. Deyilənə görə, guya deyirlər ki, onun qardaşı sənin bacınla nişanlı olub, ayrılıb. Şey, mənim bacım yoxdur, Zarbəy. Yəni bacım var deyəndə mənim bacımın hələ 12 yaşı var, mənim bacım Muşaq. Aydınlıq. Bax, bunların sənin e, zəhvurmağın çox yaxşı oldu ki, aydınlıq gətirildi e, oğlum, ən azı. Oğulu xeyr, Zarbəy. Burada yalan məlumatlar var. Mən sizə burada bir şey demək istəyirəm ki, orada yayılır, ay nə biləm, qızın anası belə kəz yayır, qızın anası belə Yəni xahiş edirəm xəbər yayıla. Sənin anan belə bir şey deyibmi ki? Acəb elib vermişəm, acından öləna verənə qədər. Heç el mənim anam elə şey demir. Ay səb, bunu Biz da. Belə anamın özümə belədirlər. Bu belə bir xəbər yayılmışdır. Çox hörmətli var. Axşamınız xeyir. Axşamınız xeyir olsun anam. Mən mən öncə Azərbaycan xalqını təltiq edirəm. Orda yaxşı pis fikir deyənlərin fikrinə hörmətlə yanaşıram. Və demək istəyirəm ki, bəli, xanımın anası ya mənim evlatlarım, ay Nişan, ay qardaşı Nişan, mənim evlatlarımın üzünlə sosial yardımlar, nə bu sosyal medyalar... pul kazanmasınlar... ...sizden xahiş edirəm, sizi böyük kimi Bəli, bugün Daxili İşlər olmuşan olmuşam, hər olsun. ...ve Daxili İşlər yakın bu bunu eşidir. Mən məlumat vermişəm, zaten mənim qızımı e, ...sosyal sosial media buraxanların cezalandırılacak. Xayiş edirəm az yaşlı evlat değillerse 17 yaşında kız az yaş değillerse Ben millet ham içindir, devlet ham içindir, kanun ham içindir. Benim kızımın 17 yaşı var, mənim kızım 17 yok. O istediğim de dedik, bütün nadirlik yokluyuz, yoklanır 2005'in 7. Çıdır, ay üçüdür ay xalqım, ay size kurban olun. Mənim kızımın 18 yaşına 6 ay kalır. Ne altını beşim bilmirəm. Nervləm üzr istəyirəm cəmiyyətdən. Mənim qızımın üzr istəyirəm Zuhar bəy, ananın əlini öpürəm, düzünü danışım. Mənim qızımın haqqı yoxdur mu nişanlanmağa? Belə də ki 50 yaşında nişanlanır, özü bilər, 60-a nişanlar, özü bilər. Bəli, mənim qızım evlənərsə 18'i tamam olmadan evlenirse değil, cinayet mesul, cinayetti biz biliriz. Yani Bunu cinayet de, de değil ama e, kanunda böyle şeye yol verilmiyor. Teşekkür eder ama ananın elini öpüren bir değil. Ha, cinayet ama, değil. Yani burada beli, cinayet ne, ne cinayet olacak? Kanunsuzluk etmeyi olmaz Müşelman. Beli, kanun, kanuna göre olmaz. Teşekkür yani ederim. resmi nikaha girebilmeyecek. Resmi, resmi orada onun... Ben kimi orada onun, e, süren, kimi karşımda <coughs> baş ayıram. Mən xahiş edirəm. Bəli, and içiram Allahma, Qur'anıma, kitabıma, kənd doğlanırsan, o sat salırsan, hamısına baxırıq. Bir kənd doğlanı kimi deyən, oraya yığılan kəndçilər varsa bətsin. Bir kəsdə xəlvət kənd yerində yuğul. Əlbəttə balanca bir kəs yerdə iş görməyə yoxarmı? Yox. Mümkün. Mənim məndə kəndimdə baxacam. Şəhərdə bu saat mümkün deyil onu eləmək. Ay, o ki olsun, qalmış kənddə nə səbir görəsən? Şükür edərəm. Et ki balanc sağ olsun. Mən kəsdə nişan eləmişəm. Qızımın istəyindən, qızımın sevgisi ilə hətta məsəbət bir şey deyim. Mən üzr istirəm valide nədən vəvladlardan. Bəzən bəlant qızma qarşı gəlmişəm. Amayıq da valideyniş. Qızım yaşıyım deyir. Qızım belə qurban olum. Qızım davran. O da kayıtlığına de dedi ki, an, ya ben, ya nişanlım. Ben de üzül istedim Zuhar Bey'si. Neçeden evden kaçanları, falanlar ne Neçen uçakları kadın edilirsiniz, size baş eğilin. Ben bir ana kimi orada kanalara diye ay Azerbaycan hanımları, ay analar. Benim kızımın 17 18 yaşında ne yol verim ki kızımın nişanlıdan sevgiden ayrım da evden kaçmağına. Ne yol verim her biriniz anası. Bəli dün demişəm, mənim ora değillerse anası değil ki, bir aca kız verip nə bilim yaşlıya, balamın canı ki, absolutunu yalandı, ama mənə diyen oğlan, arıq, zayıf bir oğlan idi, dedi, yani sən onu puluna görə vermişsin. Yeti miqla tə yaxşı eləmişəm. Sən kimsən? Sən kiməsən? Mən sənə də proqres verim. Sən kimsən? Vaxt. Aydındır. Aydındır. Belə demişəm. Aydındır. Yenə də yenə də təşəkkür edirəm zənginizə görəb bir çox məsələlərə aydınlıq gətirdiyinizə görə minnətdaram. Var olasınız. Tək Allah xoşbəxt eləsin. Biz bir şey söyləyə bilmərik. Minnətdarıq. Çox